Salam hörmətli tamaşaçılar. İctimai Nəzarət Koalisiyası olaraq bugün sizinle çok maraqlı bir layihənin, yəni İNK İnternet TV'nin açılışında iştirak edirik. Biz İctimai Nəzarət Koalisiyasının idarə heyətinin üzvləri, sıravi üzvləri çok fikirləşdik ki, televiziyanın açılışını necə edir? Başqa TV'lər kimi hansısa bir oteldə çok təmtiraqlı bir tədbir keçirə bilərdik. Amma biz bundan yan keçdik. Çünki avqust ayı bilirsiniz ki, Azərbaycanda çok kədərli günlərlə boldu. Bunlardan biri 23 avqust Cəbrayilin işğalı günüdür. 31 avqustda Qubadlının işğalı günüdür. Və belə bir kədərli gündə, hələ ki nə qədər ki biz Qarabağı geri qaytarmamışıq, fikirləşirəm ki, mənəvi cəhətdən düzgün olmaz biz hər hansı bir layihəni başlayan zaman təmtiraqlı nə isə edək. Bugün bizim ilk verişimizdir və internet TV olaraq Xalqın Səsi adında talk show ile sizin görüşünüzə gəlmişik. Xalqın Səsi deyəndə bu çox həm mücərrəd, həm də konkret bir ifadədir bilirsiniz. Xalqın, ictimaiyyətin fikrini həmişə sizə çatdırmaqla həm problemlərimizi, həm uğurlarımızı, həm dəyərli şəxsiyyətlərimizi sizə tanış etmək istəyirik. Verilişin adı əlbəttə ki, biz xalqın səsini də verə bilərdik, millətin də səsini verə bilərdik. Amma daha konkret olsun deyənə ictimaiyyətin səsi kimi adlandırmağa qərar almışıq. İctimaiyyətin səsi verilişinə başlayan zaman mənə çox qəribə bir fakt dedi Rasim müəllim. Əslində mənə danışmaq bu mənə də çox çətindir sözün həqiqi mənasında. Cəbrayil işğal olunan zaman 18-23 avqust 1993-cü ildə çox maraqlı bir insan. Qarabağ mahalının pəhləvanı adlanan qəribin öz doğmalarından əvvəl həmişə insanlara göstərdiyi ağır daşları maşına qoyub insanların xilas yolu saydığı harasa getdiyi yerə getmək ilə bağlı bir episoddur. Əslində bir günə yaxındır ki bu faktı mənə deyəndə içimdə çox böyük bir kədər vardı. Və indi biz qəribin oğlu Rövşənlə sizi tanış etmək istəyirik. Atasının, Qarabağın O pəhləvan, o igidliyini özündə birləşdirən və nəsillikcə gələn bir genetik bir vergini özünə aşıyan bir insan. Mən bilirəm ki, qəribin oğlu olaraq Rövşən sənə çox çətindir danışmaq. Bilirəm ki, yəni o hadisələri bəlkə də indiki nəsil çox unudub. 25 ilə yaxındır ki, hadisələrin içindəyik. İndi bir neçə nəsil gəlib ki, yəni ki, studiyada olan tamaşaçılar və ekspertlər də razılaşar ki, bir neçə nəsil gəlib bunları, bu Qarabağ nədir, Qarabağ problemi hardan başlayır, bunları bəzən bilmirlər. Çünki biz elə bir modern dövlət qurduq, iqtisadi cəhətdən güclü bir dövlət qurduq, insanlar iqtisadi cəhətdən vəziyyətləri düzəldikcə onların problemləri o qədər də maraqlandırmıyor. Baxmayaraq ki, kimi dinləyirsək, Çində bir Qarabağ yanlısı var. Sənin şahlığın çətin olub. Bəli. Sənin elə bir nəslin nümayəndəsən ki, o nəslin başına gələn həm də ictimaiyyətimizin başına gələndir, Qarabağın başına gələndir, Azərbaycanın başına gələndir. Bir 93-cü ilə qaydanda, elə bəlkə ondan başlayaq. Necə idi, onları necə xatırlayırsan o günləri? O günlər çox ağır günlər idi. Mənim atam qərib mirimli Azərbaycanda güclü pəhləvanlardan biri olubdu. Könüllü olaraq döyüşüb. Laçın Qubadlı və axırıncı Cəbrayılda daşbaşı əməliyyatında şəhid olmuşdu və sınav yerinə vurulmuşdu. 1 kilometrə kimi yeriyib gəlib öz maşınına oturub gəlmişdi və orada xəstəxanada ağır yaralılar olubdu. Onu orada yerləşdirmək olmayıb. Ondan da qabaq başqa ağır yaralılar olub. Onları vertolyotla Bakıya götürüblər. Və atam deyib ki, məni qoyun yol qırağına bütün İnsanlar məni tanıyır, yəni tanınmış insan olub, Azərbaycanda pəhlivan olub, məni götürərlər. Onun haqqında da şeylər olubdur, bu məni qoyun yol qırağına tanıyarlar. Onu ağır yaralı vəziyyətində gətiriblər Füzuli rayonun Qaraxanbəyli kəndinə. Səhərə yaxın o insan yanı yaşayıb və səhərə yaxın dünyasını dəyişibdir. Çox qan itirməkdən. Rövşən, bilirəm, çox ağırdır sənə. Yəni, əslində, həm studiyada olan insanlar üçün də ağırdır, həm inanıram ki, yəni, verilişimizə baxan insanlar üçün də ağırdır. Amma həyat belədir. Gecə gündüz olduğu kimi, kədər və sevinc olduğu kimi, insanın ömründə də, ümumiyyətlə, milliyyətin, xalqın ömründə də ağır günlər olur və işıqlı günlər olur. Bəlkə biraz da geriyə qayda. O günlərə ki, hələ bu hadisələr baş verməmişdi. O günlərə ki, siz artıq uşaq olsanız da hiss edirdiniz ki, nə isə var.
Bax, mənim üçün maraqlıdır. Sən atanla fəxr edirsən, hər birimiz atamızla fəxr edirik. Atanın hansı cəhətinə görə fəxr edirdin? Nəyə görə? Yəni, sənin atan başqa atalardan necə fərqlənir? Mən nə üçün onu deyirəm? Çünki atan qərib, yəni şəhid insan olaraq, pəhləvan olaraq Qarabağın və Azərbaycanın tanınmış insanlarındandır. Bəzən bizə Koroğlu və nağıl qəhrəmanları deyəndə bizə qəribə gəlir ki, necə ola bilər Koroğlu bir neçə nəfəri yıxırdı, məhv eləyirdi və yaxud pəhləvanlar olub, igidlərimiz olub, kimləyisə vuruşanda Şah İsmayıl Xətainin sərkərdələri olub, düzmü? Bax, sənin fikrincə atan hansı cəhətlərinə görə fərqlənirdi? Və necə olur ki, qərib kimi insanlar olan Qarabağ xırda bir millətin əlində torpaqlarını indi qədər qoyub. Özü belə bir insan ki, 9 uşaq atasıydı. Bilirəm ki, sənin həm də qohum əqrabaların da daha böyüydü və onların içində də pəhləvanlar var. Fikrini bilmək istəyərdim. Həm uşaqlı xatirəni danış və necə oldu ki, məsələn, mən inanıram ki, gələcək nəsil sənə sual verərlər və o suallara sən cavab verməlisən ki, atan kim idi, Qarabağ nə idi, Cəbrail nə idi, necə oldu ki, işğal oldu, hansı problemlər oldu və necə ola bilər ki, qan yaddaşımıza bunları qaytara biz. O çox önəmlidir. Biz torpaqlarımızı geri ala bilərik, amma qəribin elədiyi o igidliklər, o pəhləvanlıqlar, onları yaddaşımıza qaytara bilərikmi? O məsələ ondadır. Və ictimaiyyətin nümayəndəsi olaraq mən sənin fikrini, sənin səsini eşitmək istəyirəm bu mənada. Fərqlilik budur ki, o insan yəni gecəsi gündüzü olmayıbdır. Əsasən yəni bu Qarabağın işğalı olmağa görə yəni ki, çalışırdı. Necə deyim sizə? Gözümüz 9 uşaq. Yəni 7 bacım, 2 qardaş. Həmən vaxtlar mənim 14 yaşım vardı. Balaca, ən balacamız 8 aylıq uşağıdır. Bacım idi. Və anam o bacımı elə bir atamın ayağının altına attı ki, bəlkə getməyə döyüşə. Amma dedi ki, yox, mən bugünkü gündə otura bilmərəm. Onu görə ki, belə bir oğlanlarımız döyüşür, həyatdan gedir, mən necə otura bilərəm. Amma 43 yaşı var idi, o könüllü olaraq döyüşürdü, ona heç kim aparmırdı. Bir də ki, ona öz ailəsi üçün, biz yaşadığımız yer Erməniyə çox yaxın, meşənin içi, Cəbrayıl rayonunun rəisi ona yəni şəxsən avtomat vermişdi ki, öz ailəni qoru. Kəndini qoru. Hə, avtomat vermişdi ki, öz ailəni qoru. Daha döyüşün ən ağır toçqalarında olurdu. Odlu silahlar gəlirdi Bakıdan, öz şəxsi voyenini qazatmış 6 maşını ilə, sopisfinini. Hər bir şey öz cibindən eləyirdi bu insan. Buradan odlu silahlardan aparırdı döyüş olan yerlərə. Yəni ki, bax, belə bir insan idi. Aşağı yeni, məsələn, kəndlər vardı, aşağı yenirdi. Yaşlı kişilər, yaşlı qoca analar onun ayağından, qolundan yapışırdı ki, gəlib, oğlum girov getdi, qızım girov getdi. O insan elə bir ki, bütün dərd qalmışdı buna. Mən sizə deyim ki, siqeyt çəkməyən insan səhərə qədər 5 başqa siqeyt qoyurdu qabağına, çəkirdi ki, bütün dərd problemi elə bir Qarabağ hamısı elə bir buna qalmışdı. Yəni ki, belə könüllü olaraq döyüşərək şəhid oldu. Mən Rövşə, səni başa düşürəm, sənə danışmaq çox çətindir. Yəni, istərdim ki, bu yerdə ekspertlərimizə söz verək. Çünki İctimai Nəzarət Koalisiyasının sədri, hörmətli Rasim Əliyev, Rasim Əhmədov bizə bu barədə məlumat verəndə və belə bir insanın insan haqqında veriliş hazırlamağı xahiş edəndə o müəyyən faktlar danışdı. Mən bilirəm ki, o uşaqlı vaxtı qərib pəhləvan haqqında çox şeyləri bilirdi. Rasim Əhməd, mən söz sizə vermək istəyirəm. İndi adam öz atasının qəhrəmanlıqlarını atanın yanında olduğuna görə deyə bilmir, ya da sala bilməyə bilər. Həm də o qədər kədərin içində 14 yaşlı bir insanın gözün qabağında qohum əqrabasını güllələyirlər, kəndini, mahalını, elini, qohum əqrabasını əsir götürürlər, kəndini əsir götürürlər. Ona çətindir. Mən istəyirəm ki, sözü sizə verək, Rasiməm. Bəlkə siz biraz açar üçün müəyyən şeyləri danışasınız və sonra biz Rövşənlə davam etdirək. Necə fikirləşsiniz? Qərib pəhləvan sadəcə ailəsini götürüb tanımış adam idi, pulu da vardı, deyilənlərə görə maşın da vardı. Ailəsini götürüb bəzi insanlar kimi yaxın qonşu rayonlara gedə bilərdi ya da ki, Bakıda ev alıb Bakıya köçə bilərdi. Nə üçün eləmədi bunu? Dinləyək, İctimai Nəzarət Koalisiyasının sədri
Dünya Azərbaycanlılar Mədəniyyət Mərkəzinin vitse prezidenti, ictimai xadim Rasim Məmmədov. Çox sağ olun, Aydın müəllim. Təşəkkür edirəm. Birinci bu verilişə hazırladığınız üçün bu çətin vaxtda, bu yayın qızma arabasında hamı istirahətli olan vaxtda bu gözəl verilişi bizim təşkilimizə, bu Rasim Məmmədovun yox, İctimai Nədalət Koalisiyasının üzvlərinin və idariyyətin üzvlərinin təşkilinə bu verilişi hazırlayırsınız. Bəli, mən bu şəxsi tanıdığım üçün 1993-cü ildə bunların qaşqın gəlməsi mənim gözümün şahidi olduğu üçün, bunların yerləşdiyi yer, bunların 9 uşağın birinin qundaqda, birinin bələkdə, birinin bir-birindən 1 yaş, 2 yaş fərqli olaraq bu boyda uşaqların qaşqın dövründə gəlib üzləşdirdiyi problemlərin şahidi olmuşam. Qərib Pahlivan çox böyük bir pəhlivan, adlı sanlı bir insan olub, qeyrətli bir şəxsiyyət olub. Ancaq mən istəmirəm bu verilişi bir balaca çox danışaraq mərzindən kənara çıxaq. Mən istəyərdim Rövşənə bir ekspert kimi bir sual verim ki, Rövşən bizə qısaca bir atası Qərib Pəhlivanın Cəbrayılın işğalına qədər böyük oğlu Rövşənin idmançı kimi ad qazanması üçün ona hansı üsullar, hansı metodlar, hansı məşqlər tətbiq edirdi, onun haqqında danışsın. Sonra biz məsələyə qayıdarıq. Olar, hətta mənim bildiyimə görə atası 52 kilometr marafonu da oğlunu qaçırdı. Maraqdır Rövşən, bu barədə nədənsə sən danışmaq istəmirsən ya xəcalət çəkirsən bilmirəm, amma məncə bunları demək lazımdır. Çünki millət, xalq, ictimaiyyə öz qəhrəmanı tanımalıdır, öz pəhləvanı tanımalıdır. Nə edək ki, vəziyyət ilə alınıb ki, siz öz elinizdə bu işləri görə bilmirsiniz və yaxud elinin özündə gəlmişsiniz bir qaçqın, məcburi köçkün damlası var üstünüzdə. Düzdürmü? Bir mənəvi cəhətdən əzginlik var ki, hələ ki, Qarabağ qaytara bilməmişik, Cəbrayılı Qubadlını və digər torpaqlarınızı qaytara bilməmişik. Amma bu sizə mane olmamalıdır. Rasim müəllimin sualının cavabını istərdim sizdən dinləyəyimiz. Mənim atam həqiqətən Azərbaycanda güclü pəhlivan olubdur və onun nömrələri də olub, güclü nömrələri. Onda yəni, təbii olubdur, yəni Allahın verdiyi gücü olubdur. Həm də çox böyük bir insan. Üstündən zil keçirərdi, qollarında uvaz maşınları saxlayardı. Yarım tondan çox 570 kilonu bir insan dişi ilə götürərdi, qaldırardı, yerdən üzərdi. Və onun içində də bir iki çənə nömrələr olubdur, mənim öz nömrələrim. 5 yaşında afişada yazılardı ki, 5 yaşlı pəhlivan. Orada deməli Şuşəni əzərdi. Mən yarıdan yuxarı lüt vəziyyətdə, həyətdə belə. Şuşənin üstünə çılpaq vəziyyətdə uzanardım. 2 nəfər böyük, yəni 70-75 kilo çəkisində olan insan mənim sinəmdə saxlayardım. Şuşənin üstündə uzanaraq. Ondan sonra bir dənə də əlavə nömrə deməli tablet qanı üstünə çıxıb əllərimi kürəyimə qoyub, gözümü şarpına bağlayardı atam və oradan başı üstə, mosta gedib hündürdən yerə düşüb nətaxtanı sinəmə qoyurdu. 3 dənə 32 kilo, 96 kilonu sinəmdə saxlayardım. Yəni bu nömrələr olubdur. Bu çox güman ki, çox uzun müddətli bir məşq nəticəsində idi. Atam yaşayana qədər... İndi tutalım o daşın birini mənim sinəmə qoysun. O dəqiqə əzilərəm. Ona görə maraqlıdır ki, o məşq prosesində danışın. Çünki mən bilirəm ki, çoxlu maraqlı nüanslar var. İndiyə qədər də əfsanə kimi gəzin dillərdə o. Onu gördüyü işdə, pəhləvanla, hətta meşədə müəyyən hadisələ olmuşdu onunla bağlı. Bu barədə mənə not verir zəhmət olmasın. 7 yaşımda 55 kilometr, yəni dünyada 54 kilometr rekorddur. 55 kilometri interesə qaçmışam mən. Bəli, atam o vaxt məndən fəxr edərdi, bizdə o vaxtlar 06 maşın vardı. Onun haçarını elə bir qoymuşdu interesə və mən udmuşdum. Yəni mərc gəlmişdi. Mərc gəlmişdi. Mübahisə olmuşdu, yarış olmuşdu. Mübahisə olmuşdu, udussaydıq, maşın elə bilən ki, atam verməli idi. Qarşı tərəfdə olan insanı mən udmuşdum. 3 nəfər idi onlar, amma kandidat Master Sport, 25-30 yaşında olan. Məsələn, oğlanlar deyək belə, mənim onda 7 yaşım var idi. Füzuli rayondan Daşqurun rayonuna qədər bir nəfəsə dayanmadan qaçmışam maşının qarşısında. Yəni, o məndən fəxr edərdi, məndən ürəyi açılardı o insanın və dayı deyirdi ki, müharibə sakitləşsin, hər şey qaydasına düşsün,
Amerika'ya, Türkiye'ye çıkıp öz büyük nömrələrimi göstereceğim. Atanın simasında vətən torpaqları uğrunda şehit olmuş, ümumiyyətlə Qarabağ müharibəsi zamanı, İbn Yavlar faciəsi zamanı həlak olmuş, şehit olmuş, həyatlarını qurban vermiş, vətən üçün insanların ruhun karşısında biz başa erik. Hər halda tamaşaçılar üçün de maraqlı olar. Bəs mükafat ne oldu? Sən nə qazandın? Kənd yeri, əlbəttə ki, sözsüz ki, medal, kızıl medal yoxdur, indiki olimpiya medalları kimi. Ama maraqlı, yani, görürsən, qərib pəhlivan o dövrün ən məşhur maşınlarından biri sayılırdı. Bentley kimi, 06'sını nəyə qarşılığında qoymuşdu, o maraqlı olardı. Onu o qoymuşdu interesə. Ama karşı taraf, yani biraz necə deyim, biraz gülməli çıxmasın deyə, o insanlar da kapıda böyük bir kəli var idi. Haa. Yəni ki korku. Korku ki, çünkü Qərib Pəhləvanın oğlu en azı onun davamlısı olarak çok böyük bir cəmalidir. Ve onları mən uddum, o kəli verdiler bize. Bu ictimaiyyətin səsidir ve bir ictimaiyyətə ismarcılar, mesajlar ötürürük. Tutalım, Qərib Pəhləvanın sənin simanda indiki pəhləvanlar necə yer almalıdır? İndi şəhər uşaqlarına baxsan, ümumiyyətlə 21-ci əsr uşaqlarına Rasim Əli fikir veririk. Hamısı zəyif, sıska, baxmayarak ki, içində böyük bir igidlik var. Ən azı Qarabağda aprel vuruşları, mübariz kimi qəhrəmanların olması, şəhidlərimiz olması onu göstərir ki, yox. Ən sıska insan da belə vətən uğrunda öz canını fəda verə bilir və qəhrəmanlığa göstərə bilir. Yasin xan, istərdim ki, siz də bizim söhbətimizə qarışasınız. Siz uzun müddət publisist kimi, ictimai fəal kimi cəmiyyətin içindəsiniz və qəzet redaktorusunuz. Çox mu rast gəlir belə insanlar sizə, Qərib Pəhləvan kimi, Rövşən kimi igidlər? Deyim ki, doğrudan da Rövşən kimi oğullarla fəxr olmasıdır. Yəni, ən azından o Qarabağın o niskilləri, Qarabağın o döyüşləri, Qarabağda olan o həyəcanlı günlər, bax belə oğulları yetişdirib. Bir ana olaraq, doğrudan da Rövşənin anasının əvəzindən elə bir fəxr edirəm ki, nə yaxşı dövlətimizdə, cəmiyyətimizdə belə oğullar yetişir. Və əgər bunlar varsa, deməli, Qərib Pəhləvan yaşayır. Bugün ataları yolunu oğullar davam edətirir. Və biz ümid varıq ki, əgər yenidən Qarabağ savaşı başlayarsa və yaxud heç savaşdan danışmayaq, bugünkü dövlətimizin gələcək uğurlarında Rövşənin xüsusi imzası olacaq. Mən istəyərdim ki, ruhdan düşməsin. Hələ Azərbaycan torpağı neçə-neçə qəriblər yetişdirəcək, neçə-neçə Koroğullar yetişdirdiyi kimi və ümid varam ki, Rövşən daim atası ilə fəxr eləməklə bərabər onun yolunun davamçılarını yetişdirməyə çalışacaq ki, bugün doğrudan da inkişaf eləyən Azərbaycanımız daha da çiçəklənsin, daha da güclənsin. Tamam, təşəkkür edirəm. Sən evlisən, elə deyil. Bəli. Övladın var mı? 4 övladım var. Oğlan bir kızdır. 3 oğlan bir kızdır. Vay Allah sağlasın. Böyük, özür istəyirəm, böyük oğlum adı Qəribdir. Ne güzel. Yani atamın adını koymuşam, yani babasına da yani oxşarlığı var. Atanın sənin başına getirdiklerini onun başına getirirsen yoksa yok. Yani pəhləvan yetiştirirsen yoksa yok. Yoksa ürək eləmirsən. Yok, çalışıram. Yani özüm kimi haradasa ola bilmem ama istəyirəm ki özüm kim olsun. Bir balaca təməli. Yok, əlbəttə ki 52-53 kilometr qaçmaya bilər. Ama bu yerdə bizim başka bir ekspertimiz var. Mən istərdim ki, doğrudan da vaxtıyla Azərbaycan ədəbiyyatında sözünü demiş Yüksəl Kəsəmənlinin sənətçi oğlu, şair oğlu, eyni zamanda idmançı oğlu Rəşad Kəsəmənli evi unutdum və ondan soruşum. Rəşad, vaxtıyla Azərbaycanda Qarabağ problemi olanda bizə pəhləvanlar həm də igidliyi lazımdır pəhləvanların. İndi mən bilirəm ki, yeni nəsil idman meydançalarında igidliklər göstərilir. Olimpiyada biz medallar tutdu, birinci Avropa oyunlarını keçirdi və orada çoxlu ikinci yeri tutdu medallar üzrə. İndi İslam oyunları gəlir. Hər kəs öz işində uğur qazanmaqla, hər kəs öz işində vicdanlı yerinə yetirməklə, vəzifəsini yerinə yetirməklə Qarabağı daha tez almaq olar. Nəinki gedib orada tanklarla vuruşmalı. Fikir bilmək istəyirəm Rəşad, buyur. Haydi xanım, çox sağ olun mənə söz verdiyinizə görə. Təşəkkür edirəm sizə. Mənim şəxsən öz fikrimdir. Mən düşünürəm ki,
hər kəs öz sahəsində uğur qazanmağa çalışsa, ümumilikdə dövlət olaraq bu bizim uğurumuz olar. Amma təbii ki, döyüş qaçınılmazdır. Hər bir insanın çalışdığı sahədən asılı olmayaraq içində bir döyüşkənlik olmalı və hər an döyüşə hazır olmalıyıq. Vəzifəmizdən asılı olmayaraq. Və bu günləri biz qərib kişidən danışdıq, qərib əhlivandan danışırıq. Mən düşünürəm ki, Azərbaycan ümumiyyətlə çox pəhlivanlar yetişdirir. Güclü insanlar yetişdirir və yetişdirməkdə davam eləyir. Amma onların tarixə düşməsi üçün, daha çox tarixdə qalması üçün şəxsi xarakterləri ilə qalırlar. Və bugün gənclərdə pəhlivanlıqdan çox pəhlivanın şəxsi xarakterinin təbliği daha vacibdir. Qərib kişi kimi insanlar. Çünki bugün elə pəhlivanlarımız, elə qolu güclü olanlarımız var ki, bəlkə də xarakterci zəifdirlər. Bəlkə bugün məsəl üçün müharibə başlayasa olsa, bəlkə də onlar çox zəiflik göstərir. Amma elə iradəli insanlarımız var ki, onlar hamıdan da öndə gedərlər. Və bunu bu yaxın günlərdə də artıq bizim xalq göstərdi ki, hamılıqla müharibə hazırlar. Qərib kişi isə həm pəhlivanlığı ilə, həm də şəxsi xarakterinə nümunə olacaq bir insan, bir şəxsiyyət olur. Düşünürəm ki, onun şəxsi həyatı və onun belə deyək, kişilik məktəbi daha çox təbliğ olunmalıdır. Mənə maraqlıdır. Siz ümumiyyətlə bayaq qeyd elədiniz ki, 4 evladınız var. Bəs necə, şəraitiniz necədir? Yəni, bu şəraitdə sizi qanə edir mi hər şey? Xeyr. Biz deməli, 93-cü ildən gələndə Sumqayıt şəhərində yerləşmişik zavodda, Azəri zavodu, kərpiç zavodu. Bir müddət orada qalandan sonra həmən zavodun direktoru Sumqayıtda kimya texnologiya texnikumu həmən direktora zəng edərək dedi, belə bir ailə zavodda yerləşir, şəhid ailəsi və bunu yerləşdirmək lazımdır. Sağ olsun o insan Mahir müəllim. Mahir müəllim məktəbin tenis zalında bizi orada yerləşdirdi. Tenis zalı da onu 2-3 yerə bölüb, 2-3 dənə otaq çıxardıb. İndi bu dəqiqə orada yaşayırıq. 23 ildir artıq. Yəni, müəyyən orqanlara müraciət olundu, teleqrama vuruldu. Yəni, belə bir ailə və onlar belə bir göstəriş verdilər ki, bu insan bu şəhərin propiskasında deyil. Orada şəhid olub, rayonun propiskasındadır və ondan da bəri heç bir evzad verilmədi. Yəni, bax, belə bir şəraitdə, belə bir vəziyyətdə bu uşaqlar orada hamısı böyüdü. Körpə-körpə uşaqlar. Yəni, çox çətinliklər olur. Mənim anam 9 uşağı böyüdüb, hansı bir vəziyyətlə, namusla, qeyrətlə onları böyüdüb. İndi artıq onlar hamısı gediblər. Biz özümüz indi hal-hazırda orada yaşayırıq. 4 övladım var. Yoxşan, mən başa düşürəm. O 93, 95, 96, 98-ə qədər vəziyyət ağır idi, iqtisadi vəziyyət, sosial vəziyyət. Amma son vaxtlar ki, Rasim əlim, necə fikirləşsin? Son vaxtlar ki, axı vəziyyət düzəlib. Milyardlar ayrılır qaçqınlarla bağlı, məcburi köçkünlərlə bağlı, böyük qayıdış proqramı var dövlətin, onunla bağlı evlər tikilib. Necə olur ki, belə bir pəhləvan şəhid olmuş bir şəxsin ailəsi indiyə qədər evsizdir? İctimai Nəzarət Koalisiyası olaraq bəs siz necə fikirləşsiniz? Bu problemin həlli yollarını necə görürsünüz? Azərbaycan Respublikasının Dövlət Qaçqın və Köçkünlər üzrə Dövlət Komitəsi var. Bütün rayon və şəhər icra hakimiyyətlərində qaçqın və məcburi köçkünlər üçün şöbələr və qaçqın nümayəndələri var və icra strukturlarının özlərini birbaşa Cənab Prezidentin tapşırığı ilə bu yönə yönəlib. Bilirsiniz, dövlət çox böyük işlər görür qaçqın problemləri ilə bağlı. Bugünlərim İctimai Nəzarət Koalisiyası olaraq və yaxud da fərd olaraq bu günlərin ən azından o qaçqın komun işinə, kölcə salan və yaxud da ki, müəyyən qüsur və nöqsanları araşdırsaq, biraz haqsızlıq olar. Çünki o qüsur və nöqsanlar gözəl-gözəl işlərin görülməsindən yaranıb da orada çatışmazlar. Ancaq, ancaq elə bir qaçqın və məcburi köçkün komitəsində və yaxud da icra strukturlarında elə bir ailələr var ki, onlar yaddan çıxıbmı, düşülmüş şəkildə, və yaxud da ki, düşünülmüş şəkildə olmasa da, mexaniki şəkildə və yaxud da ki, biganəlikdə Sumqayıt boyda şəhərin mərkəzində, Sumqayıt boyda şəhərin qaçqınlarla dolu toplum, qaçqın rayonlarının bir çoxlarının yerləşdiyi, strukturların yerləşdiyi bir ərazidə 9 uşaqlı, mir qərib böyük bir
Çələbilər ocağının övriyəsindən, yəni Çələbilər ocağından yaxın və 9 uşağı böyüdərək Cəbrayıl kimi rayonda öz fiziki gücündən, əqli gücündən, ətrafından istifadə edərək oradakı bu cür döyüşən bir ailənin siyirtdik, övriyəlik bir tərəfə və 9 uşaqdan gəlib Sumqayıt şəhərində 23 il həmin o dediyimiz zavoddan sonra oradakı o idman zalında yaşayıb bunların böyüməsi artıq bizim Ucu Qaçqın Komitəsinə qarşı bir yaxşı bir fikir söyləsək də bu da bir ədalətsizlik olar. Çünki bu qüsur elə belə qüsur deyil. Komitən özü yox, bəzi məmurlara deyir. Bəli, oradakı yəni, məsuliyyəsiz məmurlara. Oradakı işə cavabdeh şəxslərə deyir də məmurlara. Çünki ən azından Qaçqın Komissiyasının komitəsinin sədri də Sumqayıtda yaşayır. Onun özü də Cəbrayıllıdır, Cəbrayıl oynandı. Bax, o faktorlar olmasa, mən deyərdim ki, biz başqa bir fikir söyləyə bilərik. Ancaq indi fikir verin, 9 uşağın orada bir çoxu artıq həmin o idman zalından pərvazlanıb gedib, artıq həmin o dediyimiz qəribin 13 yaşlı uşağı artıq büyünlərə 37 yaşında 4 uşağından orada böyüyür. Bunlar gənc ailədir və eyni zamanda bugünə qədər həmin ailələrdən sosial yardım, sosial təminat, bir hansısa bir ev, hansısa bir digər bir məsələlərdə bu ailəyə bir yardımın və bu qapıya heç, necə deyim sənə, gəlib bu ailənin bir səbir, təmkin verilməsi üçün bir addım atılmaması da bir yaxşı bir hal deyil, xoşa gələn bir hal deyil. Onun üçün də mən çox istəyərdim ki, bugünkü tədbirimiz, bugünkü məqsədimiz, məramımız da bugün çətin vəziyyətdə yaşayan və bu boyda ailədə işsizlik fikir ver, bu ailədə bir nəfər işləmir. Bir nəfər işləmir. Bugün Rövşən ailənin böyüyü oldu. Eyni zamanda biz dədəsi də deyirik ki, Rövşən atasına o vaxtki polis rəisinin kəndlərini və öz ailələrini qorumaqdan o tərin o saxladığı avtomat silahın və o neçə illər, 21 il, 20 il qorunub saxlanması və sonradan da o avtomatla bağlı Rövşənin ən azından hüquq mühafizə orqanları qarşısında cəza daşıması və onun cəzaya məhkum olması və həmin o cəzasını çəkəndən sonra ruh düşkünlüyü olmaması və yenidən bugünkü həyatda çətin bir vəziyyətdə şükür edərək yaşaması bizim üçün qürur verici haldır. Ancaq çox sağ olun ki, siz Rövşəni danışdıraraq bugünkü onun ailəsindəki olan problemin azacıq da həlli üçün bir işlər görür. Əlbəttə, bu ictimaiyyətin səsidir. Rövşən çox yaxşı olardı ki, danışardı. O neçə yaşında atası gəlib, rəhmətli, onu 60 km gedən maşına minməyi və 120 km-lə gedə-gedə onun hansı bir trükları, hansı bir fəndləri göstərməsi ona qınalarsa. Və eyni zamanda mən üzümü auditoriya tutub deyirəm ki, gənclərimizə demək istəyirəm ki, yəni biz, baxın, bizim valideynlərimiz bəzən görürsən ki, bizi futbol oynamağa qoymuyub, yıxılarıq, xıçamız əzlər. Bəzən hər hansı bir idman növünə qoymuyub ki, biz gedərik orada sambo-da qolumuz sınar. Ancaq baxın, danışsın Rövşən, ata oğlun möhkəmlənməsi üçün ona fiziki hansı əzab, hansı fəndləri öyrədir. Pəhləvan yetişdirmək üçün görə qərib kişi nələr edir? Buyurun. Pəhləvanlıq nömrələrindən sonra mənim atam belə bir nömrə özündən ideya vermişdi, belə bir şey. Bizdə o 06 maşındır şəxsi. Deməli, mən onun yanında otururdum. Saatda maşın 50-60 surətdə gedə-gedə mən maşının qapısını açıb sağ tərəfdən tullanırdım maşından gedə-gedə. Özüm yəni qaçışla məşğul olmuşam. Mənim hər səhər məsələn 24 kilometr mənim hər səhər qaçışım olubdu. Bunlar mənim 7-8 yaşlarımda olub, yəni gənc uşaq olan yaşlarımda olub. Deməli, maşın saatda 50-60 surətdə gedə-gedə maşının qapısını açıb maşından tullanmaq və arxadan maşının 06 maşını, onun buferinə çıxıb kapotuna, maşının belində saatda 100-120 gedə-gedə mosta getmək və yan fortiçkadan içəri girmək. Pəncərədən. Bir neçə kilometrləri bu formada. Qorxurdun uşaq idində, qorxurdun heç. Belə
Atamdan yani çekineceğim vardı. O da benim için istiyordu ki. Yok, atanma prosesi değil. Onda korkar mısın? Yok, onda bir neçe defa. Atana istenirdin mi? Bu ne diye? Başkalarını öz oğlanlarını maşına koyuyorum. Maşını sürmeyi öğretir. Garip kişi de beni mahvedir. Gönderir, hayatıma tehlikeli. Yok. Yoksa sen onda da fikirleşirdin ki, kadim Sparta'da da böyle olup, Kızılbaşlar ordusunda da böyle olup, deyelim ki, diğer Köroğlu'nun ordusunda da böyle olup. Çünkü zähmet çekmesen, eziyet çekmesen onun bahresini görmesen, düzdür mü? Yani. O benimle yani biz sizin necə, yani fəxr edirdi ki, yani möhkəm olmaq lazımdır. Neçə qardaşdır siz? İki qardaş, 7 bacı. O bir qardaş yox, onu da incidirdi belə, yoxsa? Yox, o onu, atam... O balaca idi deyən onu çox istəyirdi, ona toxunmurdu. Yox, onun 2 yaşı var idi. Hə, atam bir dünyasını dəyişəndə, şəhid olanda onun 2 yaşı vardı. Əsasən mənlə bu məşqləri keçirdi. Daha 1-2 dəfə maşının üstündən gəlib düşmüşəm yerə. Belim sivrilib, açılıbdı. Hmm. Onunla da məndən əl çəkmirdi ki, sən bu məşqi davam eləməlisən. Bax, bizim studiyada cavan bir oğlan var. O da son vaxtlar özünü, son vaxtlara qədər, indi bilmirəm, amma son vaxtlara qədər idmana gedirdi, yəni özünü möhkəmləndirirdi. Əsli, atan səni incidirmi? Bilirəm ki, sən şair olursan, şairlər biraz həssas olur. Atan da səni belə məcbur edirmi ki, fiziki olaraq möhkəmləndirəsən bədənini? Və sənin ümumiyyətlə Rövşənə sualın var mı? Bunu bilmək istərdi. Salamlayıram sizi. Aydın xan müəllimə sualın cavabı olaraq. Mənim atam düzdür, şair olub, publisist olub. Mənim atam özü də uşaq vaxtı idmanla məşğul olub, atlet olub özü. Yüngül atletika ilə məşğul olub. Mən özüm idmanla məşğul olmuşam, boksla, kickboksla, əlbəyaxa döyüşlərlə məşğul olmuşam. Mənim atam da özü mənə dəstəkləyirdi idmana gələndə. Hətta 2014-cü ildə kickboksing üzrə çempion oldum. Düzdür, ondan sonra bəzi şeyləri görə idmana atdım bir müddət, amma yenə də az-az məşğul oluram. Şimdi Rövşən qardaşımız da onu idman nailiyyətlərindən, idman fəaliyyətlərindən baxır. Bizim indiki gənclərimiz də ona baxmalıdır, onun öz təcrübələrindən məncə faydalanmalıdır idmançı olaraq, profesional idmançı olaraq. Rövşənə belə bir sual vermək istəyirdim. Onun azdan çoxdan həyatına biz müşahidə aparanda acılı şirinli xatirələri olub. Əgər yenidən dünyaya gəlsəydi, yenidən həyata gəlsəydi, öz həyatında, taleyində nəyisə dəyişmək istəyərdi, yoxsa eyni həyatı yenidən yaşamaq istəyərdi? Torpaqlar alınsaydı, təzindən yəni ki, bu idmanı davam edərdi. Yəni, gələcək üçün faydalı bir insan olardıq. Qərib kişinin də Azərbaycanın dünyaya tanınmasında rolu olan soğuklu kəndi yadına düşürmür. Əslində, bəsimin sözü odur ki, Qarabağ problemi olmasaydı, təkrardan yenə də qərib kişi səni bir pəhləvan kimi yetişdirmək istəsəydi, razılı verərdin, yoxsa etiraz edərdin ki, ata, mən də başqa uşaqlar kimi yaşamaq istəyirəm, ləziyyətsiz, çətinliksiz. O insan istəyirdi ki, mən, deyirdi ki, mən istəmirəm, sən mənim sənətimlə gedəsən, yəni pəhləvanlıq ağır bir sənətdir. Mən 11-12 yaşımda Tayfonda oynanda məşğul olmuşam. Yəni bu sən deyirdi ki, yəni gələcək üçün yəni pəhləvanlar çox əziyyət çəkir. Onlar üçün gələcək yəni çox çətindir. Yüngül atletika ilə məşğul olmaq. Yəni fikrim əlbəttə ki, taekwondo ilə, yəni bu idman növləri ilə məşğul olmaq istəyərdim. Düşünürəm ki, ümumiyyətlə elə insanlardan nümunə götürüb və onların yolu ilə davam etdirmək lazım. Baxmayaraq ki, onlar qeyri-olimpiya idman növləridir, amma fiziki güc mənbə olaraq eyni şeydir. Hamısı fiziki gücdən qaynaqlanan bir şeydir. Yəni insanın potensialı hər şey fiziki gücdən gəlir. Bəziləri deyir ki, məşq, insan məşq elətdirmir, məşq eləməklə nəyəsə nail ola bilər, amma daha əsası potensialdır. Potensial olmasa, nə qədər məşq edirsən elə, sən onun dəst xəttini, düzgün yolunu biləcəksən. Amma nailiyyətə yenə bir addım qalmış büdürəyəcəksən. Qərib kişinin oğlu, yəqin ki, nəvəsinə də keçəcək həmin o bir. Və həmin o fiziki gücü, bəyəm müəllim qeyd elədiyi kimi müasir idman növləri var ki, müasir deməyə idmanlar, hamısı qədim idman növləridir. Sadəcə olaraq olimpiya idman növləri var ki, ağır atletika var. Ştank qaldırmaq var. Həmin o idman növündə onun sirlərini öyrənsə, potensialı başqa idmançılardan daha çox olduğuna görə uğur qazanma ehtimalı da daha çox olar. Bu yaxınlarda bilirsiniz ki, İngiltərədə, Böyük Britaniyada, Londonda kraliçanın yubileyində Qarabağ atları göstərildi, dünyaya nümayiş etdirildi, çox belə təmtəraqlarla qəbul edildi. Qarabağ pəhləvanları, Qarabağın özünün təbiəti. Ümumiyyətlə, Azərbaycanın ən gözəl və həssas yeridir Qarabağ. Və fikirləşirəm ki, həm də rastmıyam, ən qədim yerlərdən biridir. Mən inanıram ki, qərib kişinin
nəslini biz araşdırsaq, sizin deyiniz ki, Çələbilər ocağından da. Ondan o tərəfə də baxsaq, bəlkə də Koroğlunun da dəlilərindən biri bunların babalarındandır. Ondan o tərəfə axtarsaq, Babəyin bəzi qalasında da bunun babaları olub. Çünki genetik olaraq gəlir, elə belə gəlmir o. Və o qalmayacaq, davam etdirəcək. Nə qədər Rövşən oğlanlarına əziyyət vermək istəməsə də belə, o harda sözünü göstərəcək. Bir də görürsünüz ki, Rövşənin hansısa oğlu alim olur. Bir də gördünüz ki, Rövşənin hansısa oğlu elə bir kəşf etdi ki, qəribdən də çox səs saldı dünyaya. Azərbaycanı qəribdən də, Rövşəndən də, məndən də, sizdən də çox tanıbdı. Evet. Və biz bunu arzulayırdıq. Rövşən, verilişimizin sonuna yaxınlaşırıq. Çünki əlahəzə zaman bizə deyir ki, hər şeyin bir həddi var, vaxtın bir həddi var. Amma bu vaxtda biz gənc xanımlara sual üçün imkan yaratmasa onlar bizdən incəyəcəklər. Ona görə mən istəyirdim ki, bizim tamaşaçıların içində gənc bir xanımımız var. İctimai Ələr Koalisiyasının könlüsü Ağazəli Nərmin, sizi salamlayıram. Və belə bir sualım var ki, olmaz ki bizim dövlətimiz, müdafiə nazirimiz, silahlı qüvvələrimiz belə insanları qabağa çəksinlər, onları xüsusi təyinatlı dəstələrdə yer versinlər, döyüşlərdə onların gücündən, qüvvəsindən istifadə etsinlər. Azərbaycan dövlət strukturları bu cür insanlardan, Rövşən kimi insanlardan, pəhləvanlarımızdan, igidlərimizdən, idmançılardan mütləq istifadə etməli. Həqiqətən bilmirəm sənin fikrin bu mənada necədir, amma bu istifadə sadəcə sənin fiziki imkanlarına görə deyil. Həm də sən orada ola-ola ailəni dolandırmaq üçün məvacib ala bilərsən, düzdürmü? Və yaxud Mübariz İbrahimov kimi lazım gələndə onlarla düşmən əskərini məhv edə bilərsən, onu bizim torpaqdan bayraq ata bilərsin. Necə fikirsən, Rövşən? Əlbəttə ki, yəni bugünkü gündə bu boyda torpaqlarımız gedir. Bizim də haradasa lazımdır bizi də gedib müdafiə eləmək, yəni canımızdan keçmək. Yəni mənim atam o boyda 9 uşağı qoyub gedibsə, biz də haradasa lazım olan hərəkətlərimizi etməliyik. Tutalım, sabah Müdafiə Nazirliyi səni dəvət elədi. Harada vuruşa bilərsən, harada öz igidliyini göstərə bilərsən? Yoxsa elə fikirləşsən ki, Sumqayıt rahat yerində oturmuşamdır, nəyimə lazım? Mən elə elə o cür fikirləşir. Mən düşünmürəm, çünki Rövşən sadəcə biraz çəkinir deyənə, ola bilər ki, cavab verməksə təvəzzükarlıq edir. Müəyyən səbəblərə görə, indi bundan qabaq olan söhbətlər oldu da, mən 23 ildir artıq elə bir şəraitdə biz yaşamışıq ki, ondan zübəri açıq deyim də, yəni müəyyən həvəslərdən düşmüşük. Amma haradasa nəyəsə bir paddeşka olardısa, dəvət olunansa bu başqa məsələ, yəni bunu etmək olar. Mən inanmıram ki, sənin atan nəyəsə müqabilində döyüşmüşdür. Sənin atan xalq üçün əgər o 9 evladını qoyub təmənnasız olaraq döyüşübsə, bu günləri sənin çəkdiyin əziyyət, atanın çəkdiyin əziyyətin qabağında heç bir şeydir. Bunu nəzərə almalısın və bu gündə sən atanın oğlusan. Sən ən azından, əgər ata 9 evladı qoyub gedə bilirsə, sənin 4 evladın 9 evladın qabağında yarı-bayarıdır. Və sən hər şeydən öncə insan daxilindəki vətənpərvərlik sevgisi qarşılıqsız olmalı. Şəxsən mən bu günləri, bəzi insanlar deyir ki, çətinliklə yaşayırıq, filandır, bugün müharibə olsa, mən çöldə adsusuz da yaşasam, torpağıma görə gedəcəm, bu torpaq axı sənin atan, deyirsən ki, sizi gözəl yetişdirmişdi. Həmin bu torpaq yetişdirmişdi axı onu, bu torpaq vermişdi axı ona hər şeyi çörəyi. Və bu torpaq uğrunda nəinki sən, nəinki mən, nəinki bizim evlatlarımız, bizim nəvələrimiz, nəticələrimiz də təmənnasız döyüşməlidir. Bu mənim şəxsi fikrimdir. Bu günləri hansımızsa imkanı birindən yaxşı, birindən pis ola bilər. Amma söhbət vətənə gəldikdə, heç birinin bir-birinə alimin, hambaldan, hambalın, nə bilim, bir başqasından fərqi yoxdur. Bir söz var, Azərbaycan vətəndaşı. Mən Qarabağlı deyiləm. Mən Qarabağlı deyiləm. Yəni Allah Taala həm də bilir ki, mən vallahi Qarabağlı deyiləm, amma müharibə düşsə, mən Qarabağlıyam. Mən Qazaqlı zat deyirəm, mən Qarabağ, hamımız Qarabağlıyıq. Yaşar, mən bir qədər fərqli bir fikir yürütmək istəyirəm. Düzdür, qəhrəmanımızın üstünə düşdü. Əslində, çox ictimai bir ağrını dilə gətirdi Rövşən. Yəni nə? 23 il, 25 il torpaq düşmənin əlində mi olar? Atanın polis rəisinin verdiyi avtomatı yadigar saxlayaraq 21 ildən sonra o avtomata görə xırda bir qüsur və nöqsan səhifə görə heç bir ölüm itim otmadan bir il həbs cəzasına məhkum olsan, alasan,
bir il həbsdən çıxasan və yenidən cəmiyyətə qovuşasan və yenidən cəmiyyətdə bir narahatçılıq, bir maddiyyata görə, bir şəxsin təkəbbürünə varlanması üçün yenidən o məsələni gündəmə gətirib, yenə məhkəmələrə və digər-digərlərə sürükləyən bir oğlanın o cavabı verməsi mənim üçün heç də normal qarşılanmalıdır. Ancaq Rəşad müəllimin dediyi baxışı var ki, Rəşad müəllim ümumi Qarabağla bağlı. Artıq sağlam məntiq. O sağlam məntiq və sağlam düşüncədir. Hələ bilmək olmaz ki, Rəşad bəy, ya mənim başıma da bu hadisələr gələndə biz Rövşən kimi cavab verərdik. Ancaq mən istəməzdim ki, Rövşən romantik olaraq deyir. Mən istəməzdim ki, Rövşən bu suala biraz səsinin tonunun da zəifləməsi mənim xoşuma gəlmədi. Mən sinandırım, sabah Qarabağ müharibəsi başlasa, birinci özü gedəcək. Rövşən gedəcək. Onun belə sakit qalmayına baxmayın, sakit danışmayına baxmayın. Qəhrəmanlar qışqırmırlar, qəhrəmanlar çığırmırlar, vətən, millət, pafuslu sözlər demirlər. Qəhrəmanlar anı gələndə gedib öz igidliyini göstərirlər. Mübarizi siz o hadisəyə qədər tanıyırdınız. Rəşad, tanıyırdınız sən Mübariz İbrahim. Mən də tanımırdım, siz də tanımırdınız. Amma anı gəldi, qəhrəmanlığını göstərdi. Aprel hadisələri zamanı şəhid olmuş igidləri biz tanıyırdıq, siz tanıya bilərdiniz, amma çoxumuz tanımırdı. Rəşad, tanıyırdın mı orada şəhid olan? Yox. Sonra biz şəbəkələrdə gördük onların şəkillərini, igidlərini bildik. Hələ nə qədər belə insanlarımız var. Təşəkkür edirəm hamınıza. Rövşən, çox sağ ol gəldiyinə görə. Mən inanıram ki, biz səni çağırdıq bura. İctimaiyyətin səsi olaraq sənin də səsini bizim səsimizə qoşub cəmiyyətə mesaj verməyə ki, baxın, bu hadisələr, bu proseslər var və bu mesaj cəmiyyətimiz saflaşması üçündür. Dövlətimizin daha da möhkəmlənməsi üçündür. İctimai Nəzarət Koalisiyası, Yeni Yazılar və Səhətçilər Qurumu, Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzinin birgə hazırladığı və INK TV internet televiziyasının ilk verilişi olaraq İctimaiyyətin Səsi tokşosuna baxırdınız. Hər birinizə minnətdarlığımı bildirirəm. Bir daha xatırladıram ki, mən aparıcı yazıçı kulturoloq Aydınxan Əbilov və qonağım Qərib Pəhləvanın oğlu Rövşən bəy bugün sizə nələr isə çatdırmağa çalışdı. Bu işdə bizə Rasim Məmmədov, Rəşad Kəsəmənli, Yasəmən xanım və digər tamaşaçılarımız, ekspertlərimiz kömək etdi. Hər birinizə minnətdaram və gələn verilişlərə qədər sağlaşırsınız.